Salam. Hər kəsin bayramını təbrik edirəm. Bugün yemək sıralayacağıq. Qurban bayramında nə yemək istəyirəm. Təəssüflər olsun ki, hal-hazırda işləyirəm. Çox təəssüflər olsun ki, bayramda niyə işləsən deyə sual verə bilərsiniz. Özəldə işlədiyimizə görə təəssüflər olsun ki. Badımcan dolması yemək istəyirəm. 3 qoyaq. Dolma yemək istəyirəm. 2. Amma mən bişirməyim. Kimsə bişirsə mən yeyim. Plov. Plov əslində sevirəm, amma ümumiyyətlə plov aş yeyəndə, yəni çox yeyəndə adamı şişirdir. Ona görə 4-ə qoyacağam. Balıq da sevirəm. Neçə dəfə yemsəl deyə soruşarsınızsa, cəmi bir dəfə, bəlkə 2 dəfə. O da nişanlıma aparmışdı deyə. Ona görə bunu 7-yə qoyacağım. Bitti. Heç yeməmişəm, amma yemək istəyirəm. Ona görə yemədiyim üçün ona qoyacağım. Şəkər bura. Bayramda şəkər bura yox. Şəkər bura zaten çox şəkərlidir. İçində şəkərlər, nə bilim, çox şəkərli gəlir mənə. Ona görə 9-a qoyacağım. Halva. Bu halva yoxdur, sırf ölü yerlərinin halvası, yas yerlərinin halvası daha yaxşıdır. Amma məncə sırf onu yasa aid eləməsələr yaxşı olar. O da çox şirindir. 6-ya qoyaq. Az biraz yesəm yaxşı olar. Saç. Bu saç dediyimiz nədir? Lavaş, yuxa. 5-ə qoyum, orta bir yer. Qutab. Ayda kaş saçı qoyardım 8-ə, hə bu qutab qoyardım 5-ə. Qutab. Məsələn, bizim bişirdiyimiz qutab daha yaxşı mənə görə, çünki onu öyrəşmişəm. Bu ümumiyyətlə bölgələrdə çox yaşlı edir. Biz içinin peynirini çox edirik. Mənə elə qəşəng gəlir, elə dadlı gəlir. 8-ə qoyaq. 1. Bəli, ətli kebab etməli havadır, kebablıq havadır. Rayonda olsaydım çoxdan kebab bişirmişdik. 1-ə qoyduq bunu da. Bu qədər, sağ olun.